Salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, qeyd elədiyim kimi, bugün dostum belə ekskluziv bir şey oldu. Qardaşım, dostum, yaxınım və çox gözəl tərbiyə malik, çox gözəl süfrə mədəniyyətinə malik və belə deyək ki, Vaşinqtonun palajeniyasına Alik qonağımdır. Daha doğrusu, Ələkbər, mən Alik deyirəm sizin üçün, Ələkbər. Ələkbərin mən qonağıyam. Daha doğrusu, Ələkbər mən qonağımdır. Bu dəfə mən Ələkbərin qonağıyam. Ələkbər sağ olsun. Çoxdan deyir ki, ayılma, gəl otur, gəl kes bizim tərəfə. Vaşinqton buradan burada 15 dəqiqəlik yoldur, bir sürü gəl. Vaxt eləyəmirdim, amma bugün axı fələyin ayağını sırdım. Ələkbər, səni birinci təşəkkür edirəm qonaqpərvərliyin üçün. Çox sağ olun. İstəyirəm ki, cəmat səni tanısın, çünki sən həqiqətən də elə bir oğulsan ki, səni tanımaq lazımdır. İlk öncə sənə xoş gəldin deyirəm. Evet, sağ ol, çox sağ ol. Var. Bizim izləyicilərimizə də salamlayıram. Yəni Azərbaycanda olan, Azərbaycanlılar, Amerikada olan Azərbaycanlıları da salamlayıram. Buyur. Vallarını qeyd edeyim ki, Ələkbər biraz maşallah belə görsənməyinə baxmayan, amma çox maşallah utanacaq və tərbiyəli olan sualları deyib ki, amma sən sual verirsən, mən danışacağım. Deməli, Ələkbər, 5 ildə Amerikadasın. Bəli. Vaşinqtonda yaşayırsan, burada işi, özünə bir kiçik bir biznes deyək ki, iş qurmuşsan, biznes demək iş qurmuşsan belə deyək. Pis yaxşı özü dolandırırsan, ətrafında həqiqətən çox gözəl Azərbaycanlılar, dostlar, tanışlar, mən görürəm, gəlirlər, gedirlər sıx, yəni münasibət də yaxşıdır, sənə hörmət var, Amerikanların sənə qarşı, qonşularının sənə qarşı diqqətini burada gördüm. Ümumiyyətlə, bu 5 ildə Amerika sənə nə verdi, nə öyrətdi, nə kim əziyyətlər gördü, bu səviyyəyə gəlib çatmaq üçün, çünki bəzən gəlirlər, axırı görürlər də, axırıncı anı görürlər ki, Ələkbərin o maşını var. Ama belə oturup qabağında yaxşı soksat koyup yemek içmək. Ama bilmirlər ki, Ələkbər bu kadar şeye gelip satmaq için bugünə 5 il əziyyət çekir. Bəli, düz deyirsən. Belə deyək də, əminim, mən bu dəqiqə danışdıqlarım bir çoxlarının yəqin ki deyəcəklər, bəli, belə də olubdu. Mən də həyatımda belə olubdu. Bir çoxumuz Azərbaycandan gəldiyimiz zaman necə deyə, bir çoxumuz şirin həyatı qoyub, doğrudan da gəlib özümüz nəyə qadir olduğumuzu nəyə qadir olduğumuzu, nəyə bacardığımızı öyrənmək üçün Amerikaya gəlmişik. Bəziləri ola bizim, belə deyək də, yəni ki, Amerikan dollarına allanıb, amma ki, burada ən çox da, ən böyük, necə deyirlər, müsbət cəhəti odur ki, Amerikanın sənin üçün qabağında perspektivə qoyur. Yaxşısı da, pisi də sənindir. Yəni, səhv eləsən, bunu sən ödəyəcəksən, xeyir eləsən də bunların hamısı sənindir. Sadəcə olaraq sənə Amerika, necə deyirlər, pul qazanmağı öyrədir və onun dəyərini bilir. Neyi, neyi de xəştənmək. Bən əsasız olaraq da vaxtı, vaxtın dəyərlənməsi. Sən 2 saat evde oturup televizora baxa bilərsən, ama eyni zamanda 2 saat oturup ağırını işləri pul da qazanabilərsən. Yani Amerika bunu mənə öyrədib və heç vaxt boş oturup heç nəyə mənə öyrədib. Yani en azından burada bir psixologiya yaranıb ki, sən normalda belə oturup ağızə bir televizora baxıb, bir saat boş vaxt aparında sən özündə fikirləşirsən ki, sən stres alırsan, ama elə deyil. Ama bir tərəfdən psixologiyadan səni sıxan olur ki, niyə işləmirsən? Sən bu bir saat ərzində sən onun içində 200 dollar da qazana bilərdin, 100 dollar da qazana bilərdin, anladın mı? O psixologiyanı yaradır insanlarda. Ən çox da mənim bu Amerikanın pul xoşumdur. Sevdiyim şey bu. Sevdim, ən çox da sevdiyim şey odur ki, yəni sən bunu bacardınsa, inan mənə, hara getsən də belə sən başı çıxarda biləcəksən. Yəni mənim inancım budur, bu yöndə. Ümumiyyətlə bir dənə söz deyim. Birinci, biraz danışanda uzadan danışsın ki, səni eşitsinlər deyənə. Mən də kameramı biraz yaxın qoydum ki, eşidilək. Gəldim bura 5 il qabaq, səfərimiz 2016-cı ildən gəlmişsən, yəni 5 ilə yaxındır artıq, 5 il olacaq. Necə bir işdən başladın? Ümumiyyətlə, ingilis səviyyən necə idi? Ümumiyyətlə, gəlib bu cəmiyyəti necə gördün, necə qarşıladın? Vaşinqton şəhəri sənə necə bir təəssürat bağışlayır? Ümid, burdan başlamışsan, Vaşinqtondan başlamışsan, yoxsa işləməyə necə, haradan başladın, harada gəldin? Açıq olaraq, yəqin ki, bir çox Azərbaycanlılardan necə olaraq, bəxtim gətirib ki, mən ingilis dilini biraz bilirdim. Çünki Amerikaya gəlməmişdən qabaq, həm mən özüm Xəzəri bitirmişəm, Xəzər Universitetini bitirmişəm, orada da bildiyiniz kimi hər şey ingilis dilindədir. Və magistraturanda Malayziyada. Orada ingilis təhsili almışam. Hər şeydə ingilis. Yəni ingilis artıq bir baza var idi. Kifayət qədər yaxşı bir baza. Bəli, əlbəttə ki, indi Malayziya magistraturadan sonra, əsgərlikdən sonra biraz bir şok oldu, amma o yenə də o heç bir səbəb deyil. Şeydən təhsildən sonra gəlib xidmət də çəkməsən. Bəli, əlbəttə xidmət çəkməliyəm ki, hamıya da məsləhət görürəm ki, hamının hər bir
Azərbaycan övladı öz dövlətinə qulluq eləməlidir. Qulluq eləməlidir, aha. Ondan sabah da əlbəttə ki, əsirlikdən sonra Malayziyada 4 il yaşadığıma görə ingilis səviyyəm yaxşı idi. Və Amerika'ya gəldin, əlbəttə ki, Amerika'da nə qədər ingilisini bilsən, bir bunların ləhcəsini bilməsən, bunların aksentlərini bilməsən, jargonlarını bilməsən, bir çox çətin olur. Qulaq öyrəşməlidir. Bəli, bəli. Yəni burada sən də qrammatik olaraq nə qədər necə təmiz danışırsan, o da çox da böyük fərq eləmir. Əlbəttə ki, əgər sən universitetdə hardasa bir çıxış eləmirsənsə, yəni belə normal gündəlik həyatda da bir şey yoxdur. Aha. Nə qədər çəkdi bu öyrəşmək, bu dilə, apavya, insanlara? Normal olaraq 3 ay vaxt çəkir. Çünki 3 aya kimi sən o bir dil bariyeri deyilən bir şey var, hər bir şeydə vaxt pauzalı danışırsan. Amma 3 aydan sonra, öyrəşəndən sonra ki, əgər sən mühitin Azərbaycan dili deyilsə, Rus dili deyilsə, sən rahat ingilis dili deyilmir də, yəni Amerikan dili deyilmir də, ingilis dili deyilmir, Amerikan dili deyilmir də, öyrəşirsən. Sən ilk gəldiyin günlər, əgər sirdəysə, nədən başladı, necə oldu bu iş tapmağı? Ümumiyyətlə, düşünürdümü gəlib belə bir iş görərsən, nədən başladı? Əlbəttə ki, mən birinci olaraq psixoloji özüm hazırlaşdım Azərbaycan olaraq. Çünki mən bilirdim ki, mən hər bir işi görəcəm və görməliyəm. Çünki burada yaxşı və pis iş yoxdur. Burada sən nə qədər tez qalxmağın daha önəmlidir, nə qədər çox perspektiv görməyin önəmlidir. Birinci gəldim, 2016-da gəldim Chicago'ya düşdüm. Chicago. Çox çətin bir şəhərə başladım. Bəli, Chicago'da mənim bir yaxşı bir grup yoldaşım var idi, o mənə köməkli elədi. Chicago'da restoranda bellboy kimi başladım. Bellboy bizim sən başa düşsün deyənə nədir o bellboy? Bizim belə deyək, loru dilinə desək, bellboy. Bəli, ofisiantın da assistenti kimi bir şeydir. Ofisiantın ya su dökən, qabları aparan, yeməkləri gətirən. Süfrəni düzəldən əvvəldə. Ofisiant deyilsən hələ. Ən lap aşağı səviyyədə başladım və o da bir problem idi. Onun yəni mən doğrudan yaxşı bir dostluqlar, yaxşı münasibətlər, işə öyrəndim. Yəni peşman deyilsən o işi görə, utanmamısan. Yox. Mən hansı biznesdə olmuşamsa, mən o biznesi öyrənməyə çalışmışam. Çünki kim bilir gələcəkdə bəlkə sən yəni o biznes açmaq olanda imkan oldu bəli. Yəni ki ondan fikirləşirsən ki, sənin bir təcrübən var, nəyi nədən başlamaq olar. Yəni sən 50 min xərçəng heç nə qədər eləyə bilməzsən, ya da ki 10 min xərçəng işini dura bilməzsən. Bu barədə mən təcrübə qazandım. Oranı orada bir 6 ay qaldıqdan sonra, yəni Chicago-nun havası düşmədi də, yəni ki belə deyim, istidə də çox küləkli olduğunu, soyuq havası olduğunu görə qalmadım. Washington'da belə bir imkan yarandı ki, Washington'a gəldim. Şəhərə. Bəli. Burada tanış var idi, yoxsa özündə? Washington'un özündə yox idi, Virginia'da var idi. Mən bir Virginia köçdüm. Virginia'da moving işinə başladım, yəni ev daşımaz adı, yəni fəhləliyəm. Fəhləliyə, doğrudan fəhlə baba deyim, mənim biraz basım da oldu. Belə bir şeydi. Başladım və bizim Azərbaycanda. Və bunu əziz dostlar o adam eləyib ki, bu adam Xəzərdə universitet qutarıb, sonra gedib Malayziyada magistratura təhsil alıb. Yəni bu ali savadı olan, kifayət qədər tərbiyəli, əxlaqlı bir mən bayaq danışdıq öz aramızda artıq ailədən çıxmış bir insan bunları eləyir və danışır utanmadan, çəkinmədən. Bəziləri bunu demirlər, elə göstərmirlər belə şeylər aslında, amma onlar insanlar görməlidir ki, nədən başlayırsan və nə olacaq gözləyir səni. Bəli. Aha, gəldim bura Washington'a. Enadosu Virginia. Bəli, Virginia gəldim daşımaçılıq işinlə məşğul Moving olduq. Bəli, fəhləlik. Fəhləlik işinlə məşğul olduq. Eyni zamanda fəhləlik işindən də eyni zamanda pizza daşıyırdım. Yəni pizza daşıyırdım. Aha. Sən elə fikirləşirsən, səhər saat 6-da başlayır fəhləliyə, gecə axşam saat 6-da bitirdi. Saat 8-də də mən hazırlaşıb gedirdim pizza daşımağa. 2 saatda nə dincəldin, dincəldin. Gecə saat 4-də də gəlirdim. Düzdür, bu çox davam eləmədi 2 həftə, çünki bilə pisimasın, mənim dalınca qaçan yoxdur ki, tez bazar pul qazanmalıyam. Yəni amma ki, bu əziyyəti çəkdin də, yəni? Əlbəttə ki, bilirsən, insanın ən böyük müsbət cəhəti nədir? Sağlamlığı. Sağlamlığı olmayandan sonra sən burada heç kimsən. Yəni mənə də işləyə bilmədin, yəni operativ bir iş görə bilmədin. Yəni sən necə pul qazana bilərsin? Onun üçün də birinci sağlamlığa baxmaq lazım. Onun üçün də onu gördüm ki, yəni iki işlə işləməyin mənası yoxdur. Amma çox əziyyətli bir şeydir. Bəli, pizzanı buraxdım, moving-ə davam edirəm. Moving-ə davam edirəm. Aha, pizzanı buraxdım. Və yəqin ki, bütün Azərbaycana ən xoş indi söhbəti deyəcəm. Moving-i buraxdıqdan sonra Uber işinə başladım, lift. Aha. Hə, Uber lift. Uber lift elədim, aha. Uber liftə başladım. O nə qədər işlədi, nə qədər çəkdi o iş? Yəni rahat bir il çəkdi, amma ki, mən çox da ikinci iş kimi, side job kimi yalnız. Okay, çünki mən səsim, mən fikirləşim, biznes. Bir şey qurmaq istəyirdin, yəni yaratmaq istəyirdin bir şey. İndi bir sadəli, o vaxtı sadəli olduğumuz üçün bir turizm işindən başlamaq istəyirdim. Yəni kiçik bir büdcətdən bir turizm işindən başlamaq istəyirdim ki, Amerikada çoxan vətəndaşları ya da Amerikada olan yaşayan insanları Azərbaycana cəlb edək. Yəni Qafqaz regionuna cəlb edək.
onların çox adamların Azərbaycanı heç deyə bilmir sözünü. Deyə bilmir, deyə üçün baxmayaraq, yəni ki, yenə də adamda insanda bu patriotluq, bəzən deyilə patriotluq. Vətənə bir xeyir vermək istədin. Aha. Vətənə xeyir vermək ki, yəni necə olar? Görməlisiniz. Necə oldu bu başlanğıc? Mən eyni zamanda lift eləyirdim və eyni zamanda mən müştərilərimə dedim ki, bizim şirkətimiz var, bizim belə turizm şirkətimiz var, yəni hər şey bu qarantiyalıdır. Sığortalıdır. Bu Azərbaycanın YouTube-da yəni bütün commercial hər şeyi göstərdim. Əlbəttə ki, yəni ki, bu sadəlövlüyə yenə də bağlayıram. Alınmadı, turizm alınmadı. Turizm alınmayandan sonra da başladım handyman işi. Handyman işi də belə deyək, evlərə remont işi, kiçik remont işi, kraska ola bilər, nə bilim, lampıçka dəyişirsən. Aha, hansı bir santexnik işlər. Santexnik, kiçik, yəni ki, bazı işlərdir də, yəni ki, çox da belə dərinliyə düşməyən işlərdən məşğul. Onu kim özün görürdün, yoxsa bir tim düzəltmişdin özünə? Birinci özüm başladım, sonra bəzən o... Əlindən gəlirdi yəni? Yox, gəlmirdi, hər şey burada öyrənmişəm. YouTube, sonradan... Özün öyrənmişsən? Sonradan öyrənməsən. Yəni, maşallah, çörəyə qazanmaq istəsən, mən hər şey eləmək lazımdır. Əgər sənə, yəni insanın gəlir yerin yoxdursa, əlbəttə ki, sən haradansa pul qazanmalısan. Yəni, mən də bir qərar almışdım ki, mənim ilk sonraki işim, keçmiş işimdən həmişə yaxşı olacaq. Yəni, elə bir şey olmayacaq ki, mən geridən qalacaq. Elə bir şey olasın. Maşallah, çox gözəl əslində ambisiyadır. Elə bu da gözəl dərs insanlar. Bəli. Ha, mən... başladım bu şey handyman işində. Yəni evlərə də kömək edirəm. Qazanc necə idi yəni? Valla yenə deyim, belə pis çıxmasın. İlk 3 ayımda 20 min dolar pul idi. Maşallah. Ha, yəni ki, düzdür. Bunların xərcləri də var çıxmaq şərti ilə. Amma tək işləyirdin 20 yoxsa tək, komanda bəzən, bəzən, bəzən bizim Azərbaycan dostlarımız vardı. Bizə həm kömək edirdi. Əlbəttə ki, biz yəni ki, pul qazandırdı. Aha. Amma belə ümumi götürsə tək işləyirdi. Okay. Yəni ki, tək işləyirdim. Ondan sonra bu bizim hələ biznesimiz otel biznesi olduğu üçün fikirləşdim ki, niyə deyək ki, Airbnb eləmək. Aha, burada deyən hələ bu Airbnb-ni danışacaq. İndi al azda hansı iş gördüyü sonradan danışacaq. Mən bir dənə, məsələn, ilk gəldiyin qazandığın pul yadımdadır. Nə qədər pul qazanmışsan ilk gün? İlk Amerikada qazandığın pul. Bəli, restoranda qazandığım pul. İlk pul mənim olub 100 dollar günümə. İnanırsınız, mən sizə bir söz deyim. Yəni, mən ona baxmırdım ki, mən 100 dolar qazanım ya da 90 dolar qazanım. Mən onun cinə baxırdım, nəticəsinə baxırdım ki, bu prosesdə mən bir iş gördüm. Nəsə əziyyət edib, öyrəndim. Heç kimi köməkli olmadan, heç birinin tanışdığı, dostluğu, Loro dilində desə, dayı-dayı ya da ki, Trişası olmadan mən öz şotuma pul qazandım. Qazandım, yəni? Bəli. Hətta gördüyün ki, afsatlıq olsa belə, olsa belə, çox böyük fərəh keçsən. Yəni, heç kimsə tapışırmayıb, heç kim xahiş eləməyib, özünə əziyyət çəkmirsən. Kimisə şotuna gəlib burada oturmamısan. Yox, yox, bəli, bəli. Yəni ki, bu birincisi çox doğrudan psixoloji olaraq çox müsbət bir cəhətdir. Yəni, insanın inamını artar. İnamını artar, sən bilirsən ki, hara düşürsən düz, sən baş çıxardacaqsın. Yəni, ən rahatı budur. Çünki iç pul çox vacibdir, iç qazandığın pul çox vacib xarakter daşıyır. Stabilliyi tutdunsa, stabilliyi tutandan sonra daha yaxşı olur. Yəni, stabilliyi, sən əsas olub bilməlisən ki, sənin üçün prioritet nədir bu həyat? Bu, Airbnb-dən danışacaq yenə deyirəm, o həyat. Amma bir iki də sualım var. Chicago'da, Washington'da, Virginia'da Azərbaycanlıların münasibəti sənə necə idi? Ümumiyyətlə, sənin Azərbaycanlara münasibətin necə olub? İstər community olsun, istər dost tanışlıq olsun, istər yiyib içmək olsun. Ümumiyyətlə, nəsə bir xeyir görmüsən, bir xeyir veriblər mi sənə? Tam açıq danışaq, yəni, aç çəkmək zət lazım deyil. Yəni, sadəcə ümumi də, yəni, necə olub sənə təəssürat, nə edəmsən, necə qarşılanmısan? Ümumiyyətlə, istədiyin kimi ol, hər şey, istədiyin kimidir mi? Aha. İlk öncə mən bir şey demək istəyirəm, hamıya da məsləhət görürəm ki, insan öz... Mən Azərbaycan dilində görə özü istəyirəm, mən bu rusunə deyir, insan öz suşnisindən çıxa bilmir, qaça bilmir. Aha. Sən nə qədər kimliyindən. Kimliyindən qaça bilmirsən, nə qədər də dəyişilsən də, hansı ölkədə olsan da, nə qədər mentalitetin, xarakterin dəyişsədir. Hansı mühitdə yaşasan da belə, sən öz kimliyindən qaça bilməzsən. Mənim də kimliyimdə o var ki, mən həmişə çalışıram insanlara, köməkləm, hansı cəhətdir. Öyrətmək. Aysa. Nə pul, nə bir şey, elə bir şey yox. Necə eləmək? İşi öyrətmək. Şölə qazanmağı öyrətmək. Bəli. Bu xarakterdə olduğum üçün bir çoxlarla bəlkə konfliktim olur. Bilirsiniz necədir? Bəzilərin deyirdi ki, mən bu problem var, mən bu problemi həll edeyim, bundan sonra bitdi. Yəni ki, bundan sonra mən uca rahat yaşa bilərəm. Mənim üçün prioritetdir. Mən bildim ki, bu problem bir addımdır. Bu addımı keçdi, ondan sonra ondan böyük problemlər də olacaq. Həyat elə bir şey deyil ki, insan deyil ki, 4 dənə problemin olacaq, o 4 dənə problemi həll elə. Sənə işdə olmayacaq. Hə, rahat evdə oturub uşaqlarına baxa bilərsin, elə bir şey yox. Bu həyatda.
Sən ürəyin nə qədər istəyir, nə qədər, necə həyat istəyirsən, komfort nə həyat istəyirsən Amerikada, bunun üçün çalışacaqsın. Aysa, öyle gecə gündüz. Bəli, və bu, bu eminli Uber işçilərinə aiddir. Mən onlara qarşı heç bir problemi yoxdur, amma ki, Uber əsas iş deyil. Uber və side mən job-dur. Mən də əslində sənə razıyam ki, daima gəlib burada 4 il, 5 il bir yerdə qalıb, eyni yerdə adımlamağı da belə düzgünsən. İstər Uber 11 nə olsun. Adam gəlir 5 il eyni işi addımlayır, bir bəli. İrəliləyiş yoxdur, bir şey yani gördüyü işlə paralel bir özünə bir şey düzəltmir. Yani adam deyir ki, bu qədər əziyyət nə üçündür yani? Ya, heç kimdə qınamaq olmaz bu haqda, amma ki, demək bəli. Lazımdır. Deməm, deməyib gözləmək ayrı bir şeydir. Yani deməyib gözləyəsən ki, bu insan bunu eləyəcək, elə bir şey mümkündür. Amma sən öz vicdanın olaraq sən bunu deməlisən, bunun üstündə düşməlisən. Ondan sonra da alınacaq, istəyəcək, istəməyəcəksə həyat davam edir. Çünki mən inanıram ki, hər bir Azərbaycan kimsə gəlibsə bura, əlbəttə ki, bizim mentalitetə uyğun, mədəniyyətə uyğun olaraq biz bir-birimizdən danışaq, dost-qardaş deyirik. Bir gündə görüşürük, yemək arxasında görüşürük. Amma bir şey bilməli, içimizdən bilirik ki, biz hamımız bura gəlmişik. Biz bura hamımız gəlmişik. Birincisi, ilk öncə özümüzə da qazet eləyək ki, biz pul qazana bilirik. Və istədiyimizi eləmək üçün, bunun üçün hər şey eləyəcəyik. Ay, sağ ol. Ha, ondan sonra da insanlar yanına kömək eləyəcək. Ay, sağ ol. Amma mən, ona görə də mən burada, acı da çıxsa, acı bir gerçək də olsa da ki, mən bura dost qazanmağa gəlməmişdim. Ay, mən ilk ağlımda oldu ki, mən birinci olaraq özümü yaxşı eləməliyəm. Öz həyatı burada gəlmişdim, bəli. Bəli, insanlara yaxşı olarsan. Özün yaxşı olmayandan sonra siz insanlara nə təşrif eləyə bilərsiniz? Heç bir şey. Hə, ona görə də anlatmaq lazımdır. Bu dəvə quşu söhbəti kimi başını torpağa gizlətmək, yəni ki, lazım deyil. Bu Airbnb-dən danışaq indi. İndi hazır biləm ki, Airbnb-lər, yəni evlərin, otaq evlər var, onları arendə verirsən, otaq verirsən. Bəli. Ümumiyyətlə, Azərbaycanda otelçilik işlə məşğul olmuşsan. Belə dedim ki, biz ailəvi bu işlə məşğul olduq. Otelçilik. Ümumiyyətlə, Azərbaycandakı otelçilik işi ilə Amerikadakı otelçilik işi arasında fərq nə qədərdir? Əslində sistem olaraq fərq elə böyük deyil, sadəcə olaraq müştərilər zat, kaprizlər zatlar, necə, daha kim hansı tələbkardır? Əsas Amerikan müştəriləri daha tələbkardır, çünki biz Azərbaycanlı olaraq bir-birimizdən emosional olaraq bağlıyıq. Yəni ki, tanış olmadığımız insanlarla emosional olaraq bağlıyıq. Deyən ki, bir şey olaraq deyir ki, üzüllə isə belə gələn səfər sənə. Belə şeylər olduğu zaman insanlar sənə boş verirlər. Amma burada Amerikada bunu eləyə bilməzsin. Əlbəttə ki, üzünə güləcək, deyəcək, heç nə olmaz, problem yoxdur. Amma burada həyatda Amerikada ən böyük bir şey, əgər şirkətin varsa, insanların sən haqqında nə düşündüklərini görməlidirlər. Əgər o review pisdirsə, sən yəni burada biznesin olaraq çox axsayacaqsın. Azərbaycandakı otelçilik sistemində, Amerikan sistemində, yəni ki, belə deyəm, geridə qalmalıq var, amma ki, bu, necə deyilər, bu temporary, yəni vaxtı ilə olan bir şeydir. Yəni, inşallah bir neçə ildən sonra bizim otel sistemimiz də inşallah Amerika sistemi kimi olacaq. Deməli, Amerikada otelçilik, belə deyək, bizdə indi otelçilik, mən indi məşğul olduğum otelçilik sisteminə oxşar bir şeydir. Amma bizdə daha doğrusu, belə deyək, zaftırıq də ki, kravat deyilən bir şeydir də, yəni ondan sonra da. Burada mədə yeməyi zat təşrif etsən müştərilərə, yoxsa əsətən ayrım bir də belə deyil də, yəni otaq təşrif etsən. Bu bir, bu eləyə bilərsən, eləməyə də bilərsən. Amma sənin xidmətindən asılıdır. Bu xidmətindən asılıdır. Yəni ki, bu artıq xidməti deməli ki, bu evin dəyərini artırır, evin gecəlik dəyərini artırır. Mən məşğul olduğum, elə deyir, mən məşğul olduğum elədir ki, bizdə 2 dənə apartment var, Washington DC-də 2 dənə apartmentdir, hamısı modern. Şimdi üçün, yəni mebellər dolmuş, hər şey, yəni əsasən ailəvi, qıraqdan gələn, yəni ayrı bir ştatlardan gələn, ya da ki, biznesmen üzrə, yəni ki, ora, eminlə onlar üçün. Sırf onlar üçün işləyir. Sırf onlar üçün. O daha yuxarı təbəqə, elitni, belə müştərilərində. Elitni təbəqə, çünki qiymətlər orada elədir ki, inanırsınız, yəni ki, indiki zamanədə, yəni orta gəlirli ailələr özlərinə, yəni, şeylər, asfalet edə bilmirlər ki, gəlsinlər orada. Yaşasın. Əsir deyirsə, ümumiyyətlə, bu sənə nə qədər, yəni sonra təmizliyi olsun, başqa xərclər olsun, bunun başqa xərcləri var, dən ona əlavə xərclər çəkirsən. Bəli, yəni bunun evin ödənişindən başqa, bunun utility deyilər, bunun işıq, qaz, zibil və bəzi bu ekstra servisdə parkingi zadda bəzi daxildir, pul verirsən, bəli. Hər şey, yəni ki, onun üstündə bir 500-600 dolar
artır. Yani evin değerinin üstünden yani bir 500 dolar. Yani takım mesela 2500 dolara evin kıymeti sayılır. Sen aslında bir 3100 ödüyorsan. Bəli. Əlavə 600 dolar əlavə ödüyorsan. Ve ben o təşrif elədiyim servisə uyğun da qiymət qoyuram. Ay sağ ol. Ki, yani ki bizim ev bu kadar modernde, her bir servisi var. Yani sen evden qırağa çıkıp, yani ayrı bir şey istirahat eləmək üçün bizim. Mən burada təhlükəsizlik necədir burada yani? Özüm buradasan. Yani burada təhlükəsizlik məsələləri necədir? Sən biləm ki North East-dəsən, əslində North East-in North West-ə yaxın tərəfindəsən. Yəni o qədər də belə problemli yer deyil. Amma yəni o çox uzaq North East bilən problemdir. Bura yaxşıdır. Bəli. Şəhərə çox yaxınsan. Yəni özüm də disin əlimiz kimi tanıdan biləm deyənə. Ümumiyyətlə burada kriminal vəziyyət necədir? Babelində oturub çıxıb çöldə maşallah bir dənə elə bir problem görməmişəm. Amma ümumiyyətlə necədir belə bir içki içmək zadı o heç, səs-küyü zadı heç. Amma ümumiyyətlə belə bir səni özünə qarşı deyə, şəxsən özünə qarşı. Hansı bir diskriminasiya, hansısa bir mənfi enerjiyinə gəlsən burada bizim məhəllədə. Belə bir şeylər olurmu, varmı, görmürsəm özünə qarşı. Eşitmək başqa, amma olubmu özünə qarşı? Açığı deyim, heç ona icazə verməmişəm olsun. Yəni, deyim ki, olmasın, olmayacaq. Yəni, mən heç ona icazə verməmişəm olsun. Siz nəyə görə? Çünki deyirlər, informasiya sənin doğrudan gücündür. Sən nə qədər informasiyalı oldun? Belə deyək də, burada bizim yaşadığımız yerdə qonşuluq deyirlər, neighborhood deyirlər. Neighborhood, ay sağ ol. Sən əgər özünü elə belə görsətsən, əlbəttə ki, demirəm, burada bizim qonşuluqda hamısı bir-birini qoruyub, bir-birilərlə tanışdı. Burada bizdə afroamerikanlar da var, amerikanların özləri də var, Azərbaycanlı, türkdü, Çilidən, yəni Latin Amerikada yaşayanlar da var. Amma hamı bir-birindən tolerant yaşayır. Yəni, heç kim bir-birinə problem yaradır. Hörmət eləyir. Əlbəttə ki, hörmət eləyir. Əlbəttə ki, indi hər bir yerdə olduğu kimi, hər bir ölkədə, hər bir belə deyim, şəhərdə olduğu kimi, yəni gecələr məsləhət olunmayan yerlərə çıxsan, əlbəttə ki, başa problem yaşayırsan. Nə qədər böyük olsun, nə qədər güclü olsan da belə. Üstündə qızıl varsa, inanın mənə, o qızıl ondan sonra olmaya bilər. Yəni belə bir şeylər var. Amma normalda, yenə deyirəm, özünüzü normal aparın. Çünki heç kimə işiniz olmasın. Səbəb yaratmayın, heç bir problem olmayacaq. Yəni, hörmətlə, burada deyirlər, cultural differences. Bayaqlar qeyd eləmişəm yazıda zaten, amma bir daha deyirəm, sən Gəncədənsən. Ümumiyyətlə, Gəncə üçün darıxırsan. Əlbəttə ki, yəni ki, Gəncə üçün. Deyirlər, ən çox deyirlər ki, Gəncələrin ən çoxsuna deyirlər, şovinistlər. Biz Gəncələr şovinistlər, əlbəttə ki, darıxıram. Ki, darıxmamaq məncə yəni, normal olmazdır. Yəni, Gəncə imini deyil, çünki mən tarixi səhvə yola vermək istəmirəm ki, bölgələrə görə. Doğrudan Azərbaycan üçün hamı darıxır və həmişə də istəyirəm ki, Azərbaycan ən yaxşısı olsun. Ən yaxşısı olsun. Orada yəni valideynləriniz, ailəniz orada yaşayır. Əlbəttə ki, valideynlərim orada, qardaşlarım, bütün qonşularım. Ay maşallah. Burdan salamlayırıq izləyicilərə. Bir dənə tək təmsilçisi burada mənəm və doğrudan da mənim boynumda çox böyük məsuliyyət var. Əlbəttə ki, deyirik, gülürük, danışırıq. Amma inanın mənə, deyirəm, burada yaxşı yaşamaq üçün də çalışmaq lazımdır, pis yaşamaq üçün. Bir dənə sənə sual verəcəm. Məndə olur bəzən gəzəndə hər hansı məsələn Bakının falan yerini oxşadıram. Səndə olur məsələn hər hansı Gəncənin falan yerini oxşadıb. Olur mu? Olubdur. Çünki bir belə darıxmaqdan qədər oxşadırsan Gəncə. Əlbəttə. Bu bilirsiz necədir? Sənə bir məsəl deyim. Sən deyirsən, sən lazım deyirsən, biz özümüz oxumuş. Yox, bildim, başa düşürəm. İlk sevgili, insanın sevgilisi olur, bir yerə gedirsən, o hər sevgilisiz bir yerə gedəndə hər şeyi hatırlayırsan, bu da belə bir şeydir. Lazım. Ölkə də sənin bir sevgilindir. Yəni ki, sən sevgilini qoyub gəlmirsənsə bura, yəni ki, bir oxşar bir yer görürsənsə, küçə ola bilər, hansısa bir şəhər ola bilər. Sən xatırladın. Nə bilim, ya da Gəncədən, ya da ki, Azərbaycandan gördüyün bir insana görəndən sonra hər şeyi hatırlayırsan. Onun üçün də mən valla yani normal baxmıram ki, insana yani darıxmasın. Mən də razıyam. Mən darıxmayan adamı düzgün qəbul edəm, necə bir ola bilər ki, darıxmayabilərsən. Bəli, insan incik ola bilər. Kimdənsə, nədənsə. Amma ölkədən incimək olmaz. Çünki ölkəni deyirsiniz ana vətən. Mən razıyam. İnciliyi, yəni mən bəzən bir-iki dəfə olub bir adamlar, məsələn üçün yaxın ərkərdim adamlar deyib ki, məsələn üçün bu ölkəyə tüpürüb gələrəm, bir ifadənin işinə olub. Mən deyibkən, qardaş, çıx gəl, amma tüpürmə də. Kimdənsə inciliyim var, amma o vətəndə, vətənin günahı deyil ki, o vətən bizimdir, yəni Azərbaycanlıyıq. Və bura gələndən sonra laf Azərbaycanlı olduğumu anlayırsan, darıxırsan. Mən bəzən valla elə küçə gedir, bilmiyorum, küçə Azərbaycanlı danışır, dövb baxıram ki, kimdir, görüm, tanıyıram. Yəni adam çox görüm ki, qulağıma gəlirdi, yəni küçə hansı oxşadıram. Gəncədən sonra Bakıda yaşamışsan bir müddətdə, Bakı ilə də xatirələrin var yəqin ki. Bəli, bəli, Bakı ilə çox böyük xatirələr. Ümumiyyətlə, vətən üçün darıxanda ən çox darıxdığın bir konkret yer varmı, və yaxud da adamlar varmı, yəni kimsə varmı? Yəni, darıxanda, məsələn, üçün yadva düşəndə, darıxanda, tək. Çünki biləm ki, subaydı həm də qardaşımız, 32 yaşında.
32 yaşlı subaydı, bilirsiniz. Çalışırıq. Hələ ayağım dirəyib ki, işimi quracam. Hə, bayaq lan onu danışdıq, dedi ki, Elmo, mən işimi quracam, həyatımı quracam, ondan sonra mən cəmatın ailə balasını burada gəlib istəmirəm ki, problemi içində salam. Həyatımı quracam, ondan sonra ailə quracam inşallah. Amma yəni, Darxanda nə üçün, yəni, daxdığım bir şey varmı, yəni, bir yer olaraq və yaxud da ki? İlkin olaraq o, bayaq dediyimiz kimi, insan birinci ölkəsi üçün Darxan. Mən ölkəm, ailəmi bir qırağı qurmuram, nəyə görə ki? Mənim ailəm o mənim ölkəmdə yaşayanı, sən mi? Yəni ki, ölkənin ailəni birinci, ilk sırada saxlamam, amma ikinci olaraq insanların məsibəti. Biz ancaq görüşəndən Azərbaycanlılarımız üzə çıxır, amma belə baxanda, yəni Amerikanla ilə məsibət quranda ya da ayrı bir millətin məsibət quranda bizim mentalitetlə uyğun olmur. Biz tolerant yaşaya bilərik, amma ki, istədiyimiz kimi əgər oturub, məsəl üçün, çay içmək, ola bilsin, nərd oynamaq, ola bilsin, hansısa bir ayrı bir söhbət eləmək, yəni, burada hər bir şey eləmək üçün bir səbəb lazımdır. Doğru. Yığılışmaq üçün səbəb lazımdır. Bizdə Azərbaycan arasında belə bir şey yox. Səbəb yox. Yəni bir yığılışmaq üçün səbəb yox. Səni görmək istəyirəm, görüşürəm. Razıyam. Ən böyük də münasibət üçün. Yəni ki, insanların arasında münasibət, istiqamlıq. Burada istiqamlıq yoxdur. Burada hər şey mən nə qədər qazandım, mən gəlirim nə qədər və çıxarım nədir. Yəni ki, burada bir mentalitet yoxdur. Və heç kimdə qınamaq olmur. Doğrudur. Ən çox da bunun üçün darıxıram, qalanı da ki... İndi sən evli adamları başlayacağım, evli adamları bəzən beləş, amma subay oğlansan da, yəni subaysıqda yaşayırsan, baxmayarak ki, əziyyət çəksən, özüm gözümlə gördüm yemək izahı, hər şey, yəni özünə öz əziyyəti çəksən. Ümumiyyətlə, darıxdığın yemək izahı varmı Azərbaycanda? Yəni yazma tikir olurmu ki, məsələn, hansısa yemək üçün darıxasan, nə üçünsə darıxasan? Dediyim kimi, bu xarici ölkələrdə çox qaldığınız zaman çalışırsan ki, darıxırsan axı yemək, öz adası bu. Çalışın özün düzəldəsən. Əvvəlcə nə qədər düzəlsən, insanın deyir... O dadını verir. Məsəl üçün, necə deyirlər, subay olduğum üçün mənə yemək tutam, anam pişirirsə, ananın pişirdiyi yemək heç zaman tadın. Məsəl üçün, reseptlə də 100% yəndə. Dəqiqli eləsən bunu. Nöqtə ilə, nöqtə və nöqtə eləsən belə də alınmır. Mən çox əlbəttə ki, ən çox da pomidor yumurta. Əlbəttə ki, yəni o sən ən çox, yəni sən yeməkləri mənim üçün şahıdır da, yəni ki, o. Əlbəttə ki, ağaç dolma, üç bazı dedilər, deyib, başında üç bazı dedilər. Doğa, Gəncə doğası üçün. Döyüqa. Döyüqa. Ağaç eləm, biz özü qaynananda Gəncəlidir, xətirinə dəyməsin. Hə, o düzdür. Darxırsan. Bəli. Ən çox da havası, siz de bilirsiniz. Havası, aysa. Gəncənin havası başqadır. Ümumiyyətlə, bir dənə sözsün, bu Vaşıqtonda işləyirsən də, yəni bu tez-tez mi Azərbaycanlılar görürsən, yəni burada Azərbaycanlılar nə qədər qarşıma çıxır tez-tez mi, yoxsa azla sayılır mı? Virginia'da çoxdur, bilirəm, amma Vaşıqtonda məncə, çünki Vaşıqtonda çox ikitəmrəmində, azda, bilirsən ki, başqa istiqamətdə, ümumiyyətlə, qarşıma son zamanlar çıxı küsədə zatda mağazı da gələ, tez-tez mi rastlaşırsan, yoxsa ümumiyyətlə, rastlaşanda necə reaksiya verirlər? Amma səmimi danışaq da. Mən məsələn açıq deyirəm bəzi dostlar, baxmayaraq ki, mənə demək olar ki, bura gələn Azərbaycanlıların, mən tanımasam da, 80% mənə tanıyır üzlərim. Yəni bilir ki, bu Elmandır, 80% bilir, mən sizə deyim. Və mən şəxsən görmüşəm ki, üz-üzə gəlib mənə baxıb, yandakına deyib ki, aa Elman, amma mənə salam verməyib. Valla, bilməm niyə görə salam verməyib, amma yəni versəydim, mən də salamlaşardım, ay qardaş, necəsən, verməyib. Amma eləsi var, salam verib, necəsən müəllim, mən səni tanıyıram, mən demişəm ki, mən səni deyirsən, mən tanımamam, normaldan, mən səni tanıyıram, sən Allah razı olsun, bizə öyrətmirsən, nəmdən, deyir. Amma eləsi var, üz-üzə gəlib, qulağım eşitir ki, deyir, aa Elman, salam verib. Belə bir hallar olubmu yəni? Sən danışmışsan kim telefonla yaxud da kimlənsə, yanındakı Azərbaycanlı olduğunu sənə başa düşüb, amma sənə qarşı bir soyuq davranıb, yaxud da ki, Azərbaycanlılarla tez-tezmə rastlaşırsan şəhərdə? Yəni tanıdığını demirəm, amma tanıdığını heç. Tanımadığına söhbət edirəm. Yox, məndə elə bir şey yoxdur. Mən gördüyüm zaman ki, Azərbaycanlı o nə qədər gizləsə də mən onu açıb qoyacam ortalığa. Əlbəttə ki, dedim, yəni Azərbaycanlı olduğunu o bildirəcək ayrıq sonunda, o heç. Amma ki, elə bir şeylə, Allaha şükür olsun ki, qarşılaşmamışam, bilirəm ki, qarşılanda nə olur. Ki, mən o situasiyanı başa düşmürəm, anlamıram ki, heç kim Azərbaycanlıdan Azərbaycanlılığını gizlədə bilməz. Mümkünyyəti yoxdur, çünki deyir, balıqçı-balıqçını uzaqdan tanıyır. Aysa, əlbəttə ki, hə. Mümkünyyəti yoxdur, sən hansı aksentinlə, danışmağınla, hərəkətinlə bilir. Geyiminlə belə. Geyiminlə belə, əlbəttə ki, bildirirsən ki, Azərbaycanlı. O da artıq, yenə deyirəm, bu dəvə quşu məsələsində gəlib çıxır. Yəni, bu, ona görə də şeyləm. Mənim Azərbaycanlılarla, əlbəttə ki, çox, bu axırı zamanlarda çox tez-tez, yəni, görüşürük. Əlbəttə ki,
Görürüm, qonaqların zadı nə olur? Çox Azərbaycanlı uşaqlar gəlir, gedir. Elə olur ki, biz özümüz yığılışı, həftə sonları yığılışı barbekü deyirik, kebab edirik, kebab yedirik, parkda gəzirik, belə deyirik, piknik edirik. Amma başa düşdüyüm şey, yəni hamı işləyir deyən biraz çətindir. Həftə sonların zadın, yəni bu barbeküdən başqa necə keçsin? Həftə sonları gəzmək, zad, səyahət, getdiyin şəhərlər zadlar varmı? Gedib gördüyün Amerikada yerlər, şəhərlər? Bu biznesin əlaqədə olan tez-tez mən New York'da oluram, New York'da gedirəm, olur ki, həftə sonlarına gedirəm, əlbəttə ki, səhv başa düşülməsin, bu weekend olduğun ki, 5-6 xadın biznes zədən deyirəm, amma doğrudan da, ha, burada məndə elə bir istirahat günü deyilən bir şey yoxdur, yəni mən hər gün bir şey ola bilər, hər gün gedirsin. İş zamanı. Tez-tez New York'a? Və 5-6 xadın gedirəm New York'a. Başqa hər səhvlərdə olmuşsan, haralarda olmuşsan? Chicago, New York, açığı yəni ki, mən çox yerlərdə olmamışam. Nəyə görə çox yerdə olmamışam? Necə deyirlər, mən hər şeyi saxlamışam desertə. Sonra saxlamışam. Yəni ki, mən gedib iş üzrə yox, gəzməyə gedirəm. İşə verirsən. Bəli, əziyyətim bu dəqiqə. Bu gün əziyyət çəkəcəm, mən bu gün işləyəcəm, bu pulu qazanacağam. İmkanım yaranan mexanizm qurulandan sonra mən gedib gəzəcəm. Las Vegasından olsun, Kaliforniyasından olsun. Amma yəni bu çək sahələrdən də Maryland, Baltimore'da da olmuşsan yəni. Baltimore'da da yaşamışam, Maryland'da da yaşamışam. Dördə yani, olmuşam da o böyük şəhərlərdə olmuşsun. Bilsiz nəyə görə demirəm? Çünki bu DMV əriyə deyirlər deyən. DMV əriyə hamısı obşi bilə sahələrdə. Virginia'da qalsın, Washington'da, Baltimore qalsa hamıda deyirlər ki, yəni bir olsa bir ərazidə olduğumuz. Suallar var əslində. Deməli Fərhad sən salamlayır bu arada, Fərhad Ələkbəzadə, San Francisco'dan bizi izləyir, bizə Fərhad salamlayır. Yalnız ki, axır ki, müəllim Elman efirinə çıxdı. Bəli, sizin də yolunuzu gözləyir. Açığı burada dilə tutmuşam, heç belə fikrim yox idi, yəni təsadüfən dedim. Sonra Nelly xanım doğma Gəncədən sizi Gəncə adamı olaraq salamlayır, burada yaşayır. Bizim Michael'ın anasıdır və salamlayıram bizim abirçəmizi. Və yazır ki, uğurlar sizə. Çox sağ olun, Allah razı olsun. Və mən də Gəncədəyəm, salamlayırlar sizi, salamınızı yazır, Gəncədən salamlayırlar və Gəncəyə və Gəncəlilərə eşq olsun deyir, biz də Gəncəlilərə eşq olsun deyirik. Salamlayır Elna, Elna tanıyarsan yəni ki, bizdə New York'da yaşayır səfərimizdə, Azərbaycanlı xanımdır, yəni yeni köçmüşlərdəndir. Yenə salamlayırıq, New York'da biraz əziyyət çəkir bu koronavirusla əlaqədar olaraq. Güclü olun, bəlkə olun, inşallah bu yaxınlarda işi düzələcək. Rəşad İsmailov tanıyırsan, Rəşad İsmailov. Rəşad deyir ki, restoranımız var, New York'da danışmış. Mənlə bir yerdə işləyib restoran, belə bir şey olub yoxsa? Ola bilər. Ola bilər. Rəşad deyir ki, bizim bir restoranımız var idi. New York'da demir bir şey, ola bilər. Mən, bəli, mən Washington deyirim, bu bir Chicago'da restoranda işlədim, Türk restoranda. Aha. Ondan sonra köçəndə Washington, Virginia köçdüm, amma Washington'da işləməyə başladım. Yəni burada. Pizza, menisən, Olga, düzdür, reklam kim getməsin, mən buram. Reklamlar o da. Yox, niyə mən də oradan başlamışam? Menisən, yox, yəni bir Azərbaycanlıların çoxu. Azərbaycanlıların çoxu. Sıfır burada yaşıyor, hər qeyrə. 2016'da 17'de qalan Azərbaycanlıların çoxu. Menisən, Olga deyilən bir pizza yeri vardı. Biz oradan başlamışız. Elşad, sağ olsun. Sağ olsun. Elşad deyilən bir menedjer vardı, onu burada salamlayırıq. Əmircan uşağı idi. Atsız qəhrəman deyilər. Atsız qəhrəman, həqiqətən. Çünki o bir çox Azərbaycanlılara dədəlik elədi. Baxmayaraq ki, özü çox sadə, çox belə belə deyim ki, başı aşağı deyib danışmayan biri. Amma bir gün söz verim, onu mütləq efirə tanışacaq. Amma bir çox Azərbaycanlı var ki, bu disə ərazidə Elşadın qurduğu şəraitdən çörək qazanıb başqa yollara gedib. Yəni oradan gedib Uber işləyib, lift işləyib. Ən az bir 2-3 ay Elşadın yanında işləyib. Elşad şərait yaradıb onlara. Həqiqətən Alik, mən çox sevindim sən də. Mən də məsələn üçün boynuma alıram. Yəni boynuma dedi, bu demək lazımdır. Yəni mən həmişə də demişəm, Elşad ilk gəldiyim 2 ayda Elşadın yanında işləmişəm və sağ olsun, Elşad mənə şərait yaradıb, çörək aparmışam ailəmə, uşaqlarıma, yəni və sən də o cür ol gəl kesmisən. Bəli, bəli, yəni nəinki Elşad, yəni mən yəni adlarını çəkim, yəni haqsızlıq olmasın, yəni burada hər bir doğrudan insana, kim mənə doğrudan kömək eləyib, eləmir, hamısına doğrudan çox sağ ol deyirəm. Onun içində Samir də var, Bəhruz da var, yəni bunlar hamısı moving işlərlə məşğul. Aha, Bəhruz gibi, bəli, onlar bir qardaşdırlar deyəsən, onlar Bəhruz gibi. Yox, dostlar, dostlar, indi şimdi ayrı-ayrı daşımasılıq şirkətləri var, amma yenə də, yəni onlar da mənim, Virginia'da ev işlərində, yəni işçinin özündə təmin olunmasına doğrudan çox böyük köməklər olur, onları da yaddan çıxar, onlar yaxşı olmazdı əlbəttə ki, hamısına doğrudan çox sağ ol deyirəm, yəni deyirik.
belə bir söz var. Mən istəyənlərə də, istəməyənlərə də çox sağ ol deyirəm. Hamısı mənə yüzləyib. Yəni mən razıyam. Həyatımda hər bir insan mənim burada xoş. Düşmənçilik eləyən də, dostluq eləyən də razıyam. İnsana hamısı mənim üçün doğrudan burada. Əslində gücləndirib bizi, gücləndirib. Tamamilə razıyam, hər mənada gücləndirib. Yəni psixoloq özümüzə inamımızı artırıb, istər düşmən olsun, istər dost olsun. Və çox sevindirici aldı ki, sən yəni bu yolu keçmisən, bu əziyyətdən gəlib bu həddə gəlib çatmısan. Şükür Allah'a yani ki ve bundan sonra da qabaqda yollar var, uzun yol var bir. Əlbəttə çok uzun yol var. Amerika'da hayat kurmak lazımdı ve dayanmır. Amerika belə bir hayatdır ki o iş dayanmır, hayatını kurmalısın dayanmadan yani. Ya gələ birden birə arkanda bir 100 200 min dolar pulla gələrsən ya da belə kasıb gələrsən sən çok əziyyət. Evan bir şeyle razılaşa bilərsən ki az insan xəyalları doymaz bir məhlukdur. Əlbəttə yani heç vaxt doymur, nə qədər də qazansa deyədir. Amerika, mən Amerikanın yanında dağ başına qoymuram, yani laf böyük eləmem. Adiz olarak biznes, pul kazanmak üzere mən dağ başına qoymuram. Amerika büyük bir tortdur. Ay sağ ol. Siz fikirləşin ki, büyük bir tortdur ki, yani bu Amerika'da 150 milyon vətəndaş kalırsa, ondan da əlavə immigrantlar kalır. Əsalim de olabilir, yani belə deyək, politik, turist. Fərq yoxdur, illegallar var, 10 milyona yaxın. Ve hamı, siz fikirləşin ki, hamıya çatır bu. Kim işləsə də, hər hamıya çatır. Kim çox əziyyət çəkir, çox yiyir. Kim az əziyyət çəkir, az yiyir otaqdan. Onun için de deyirəm ki, prioritet olarak insanlar gələ burada ən böyük vaxtlarını dəyərləndirsin. Amerikalı qonşularla münasibəti necədir? Yaxşı. Ki, yaxşı da sağlamlıq lazımdır. Çünki insanlar, içində sən o tolerantlığı doğrudan da, belə deyək də, məşq elətdirirsən. Yani biz Azerbaycan olarak bizde mesela rasizm deyilen bir şey neydi? Yani biz Azerbaycan'da biz rasizm olan bir şey bilmirdik ne? Biz düzdüğünde Afro-Amerikanlarla bir dostlarımız vardı ama biz hiç yapıp bilmirdik rasizm ne olan şeydi. Mehman Rəhmanoğlu, siz Mehman buradan salamlayırız. Salam. Mehman tanıysan yoksa yok. Mehman bizde Səfərimizdə Delaware'da kalır, Wilmington'da. Buradan New York yolun üstündədir. Görmürsən, görmürsən. Wilmington, Philadelphia yanında. Mehman salam, Erməni səfəri verəmsə odur. Mehman salamlayıram. Mehman gözəl bir söz deyir. Çoxu deyir ki, Azərbaycanlı gördüyün qaz. Bunu nə qədər yəni düzgün hesab edirsən, yəni açıq danışaq. Səncə Azərbaycanlı gördüyün qaçmaq lazımdır, yoxsa yox? Mən belə deyim də, pis insanı gördüyün qaç. Ya bu Azerbaycanımızla söhbəti yox. Pis insan. O Azerbaycanda ola bilər. İçində Efiopiya ola bilər, Rus da ola bilər, Ukrayna da, yəni tanında Özbək, Qırğız hamı ola bilər. Amma pisdən qaçmaq lazımdır. Sən Azerbaycanlı olaraq gördün qaç, mən elə deyil. Yəni ki sən Azerbaycanlı quruğun var ki sən Azerbaycanlı deyirsən. O quruq olsaydı ayrı bir Rusiyalı quruq deyəcək Rusu gördün qaç. Anladın mı? Yəni ki bu belə bir şeydir. Mən deyirəm ki insanları tanımaq lazımdır sadəcə. Yani insanlar düzdür. Biz Azerbaycan'da insanları birbirimizə bağlayır. Ama burada insanlara bağlı olmamalıdır. Anladın mı? İnsan var, özünə pis deyilir. Özünə pis deyiləndə yanındakılar gelecek. Mehman çok güzel bir şey deyir. Mehman vurgulayır ki, soruşsan deyir, haradan başlamışsan deyir, Azerbaycanlı kömək elədi. Ama həmin adam da deyil, mən bunu da şahid olmuşam, Mehman düz deyir. Həmin adamlar deyil, Azerbaycanlı. Ümumiyyətlə, sən əziyyət çəkdiyin ilk anlardan, sənin yanında həqiqətən hansı millət olur? İlk anlardan yani, elbette ki Azerbaycan. Azerbaycan'da. Yani ki, o öyle bir tanılmaz farklı. İster istemedin hayatının hansı bir anında sen yine de gelirsen özümüzü. Özümüzü. Çünkü bizi en son anlayacak özümüzün çok acı. Yani ben mesela ben özümden danışıyorum. Mesela ben geldim buraya en iyi demek olarak yol kesmişim başkanında. Yani en iyi dövrün immigrant tarihi çünkü 2006'da gelmişim. Geldiği bura Elşad Azerbaycanlı orada menedjer olmasaydı bizi kimiyle durdaşla Meni Olga'da işe götüren, iş veren. O zaman hiç durdaşla değilen bir şey yok idi. Yani galiba böyle bir şey yok idi. O sonradan 2018-19'dan başladı bu durdaşla çıkmak. Onda ise şey yok idi. Yemeği taşıma şirketi sanırım. Yani en büyüğünü ne diyeyim size? Demin ki Azerbaycanlı tanıyan yok. Azerbaycanlı tanıyan yok. Tanıyan yok. Hiçbir yerde işleyen, düzgün yerde işleyen Azerbaycanlılar yok idi. Ya yani biz hala bundan sonra gelecek nesiller için rahat olacağız. Çünkü artık Ələkbərin hansı bir idarəsi obyekti olacak, Elmanın hansı bir yerde işi olacak. Yani kimisə gedib ağırlasa biləcək. O vaxt biz gələndə kim var idi? Burada hamı ya Uber driver idi, ya da yemeği daşıyırdı, ya da ki təktik adamımız, menedjerimiz var idi. Yani açığı danışaq. Çox seçimimiz yok idi o zaman, düzdür. Yani o zamanlar bizim qavamıza çox seçimimiz yok idi. Çünki bura gələn iki cür insan olurdu. Ya bir insan olurdu ki, qıraq tərəfdən kömək olmadan hərəkət edə bilmirdi. İnsan var idi ki, kömək olsa da olmasa da bir qırağa çıxırdı. Yəni pis də çıxa da bir deyəcəm. Yəni ki, burnu hər yerə soxan insanlardan belə
deyək də ki, alındı, alınmadı, bazardı, yaxşı oldu, pis oldu, yenə də çalışırdı. Cəhd eləyirdim. Yəni bizdə elə bir iki cür insanlar var. Vallahi yenə deyirəm ki, sağ olsun. Doğrudan da burada olan Azərbaycanlılar və belə də olmalı, bu psixoloji də belə davam etməlidir ki, bundan sonra kim yaşayırsa heç kim unutmamalıdır ki, nədən başlayıb, nədən başlayıb. Tamamilə razıyam. Bunu unutmasa inan mənə, yəni bir nəfərə də kömək eləsən də belə bəsdir. Ələkbər, bir son olaraq gəlmək istəyən Azərbaycanlılara, istər Vaşıqlı ərazisinə, istər bu DMV-yə, yəni bəli, Virginia, bəli, Maryland, sat hamısına. Nə məsləhət görsən? Yəni nə eləsinlər, nə elə? Gələ öcən. Təsir və təsir, təsir, təsir. Yəni ki, ilk öncə dediyim kimi, burada vaxt önəmli olduğu üçün siz burada vaxtı sərf edib ingilis dilini öyrənə bilərsiniz və burada dollar təşkil onu ingilis dilini öyrənə bilərsiniz. Yəni kursa girib. Bir də var ki, siz Azərbaycanda bu ingilis dilini öyrənəsən ya da harda, hansı bir ölkədə olsan. Dil ilk öncədir. Bu communication-ı bir-birindən əlaqə saxlamaq üçün. Heç kim sənə Azərbaycanda danışdığına görə inan mənə burada sənə pul verəsi deyil. İkinci olaraq da ki, Amerikanı öyrənin. Amerika haqqında öyrənin, insanlarını öyrənin, mədəniyyətini öyrənin. Davranışlarını, mədəniyyət ayrılıqlarını öyrənin. Nə işləri var? Yəni demək istəyirəm ki, Uber-dir, DoorDash-dır, Postmate-dir, daşımacılıqdır. Lan müvəqqəti işlərdən başqa hamısı müvəqqətidir. Siz burada ya boss da ola bilərsiniz, necə deyərlər ya? Biz böyük bir biznesmen də ola bilərsiniz, böyük bir iş adamı da, böyük bir dövlət adamı da ola bilərsiniz, ya da heç kim də ola bilərsiniz. Bu sizin əlinizdə. Tamamilə razıyam. Ya belə bir opportunity, yəni belə bir imkanlar var da belə. Bak, o da ki, yenə deyirəm, hər şey də sizin bildiyinizdən asılıdır. Burada heç kim sizin arxanızda olan adamları və əlinizdə pulu tapmaz. Bu arada Nurəddin salamlayır və yazır ki, Ələkbər əziyyət çəkən oğlandır, işgüzar oğlandır, əziyyət çəkib və ikimizə də salamlayır. Allah razı olsun Nurəddin, mən də səni salamlayıram. Bağırma basıram, inşallah səni də qonaq gözləyirik. Tanıyırsan Nurəddin. Əlbəttə ki. Çox gözəl. Çox gözəl insan. Yəni doğrudan da həm qəlbi təmiz. Yəni öz işində. Maşallah, yəni sevindirici aldı ki, ətrafımızda yəni pis o heç, amma çox gözəl səviyyəli, həqiqətən də ailə tərbiyəsi olan, əxlaqı olan, yaxşı dostoyevskisi, belə deyək də, o şəxsiyyəti olan Azərbaycanlılarımız da var. Bəli, şükür Allah. Bəli, var. Yəni ki, çoxdur, yəni hamısı elədir. Bilirsiniz necə, ən böyük insanın problemi yaradan nədir? Pulsuzdur. Pulsuz olandan sonra insanların kaprizləri çıxır ortalığa, insanların bizə görə, yəni mənə görə sənin mənfi cəhətin ortalığa çıxır, amma sənə görə bu mənfi cəhətdir. Bu, hər şey pulsuzluğun problemindən yəni. İnsanlar pul qazanmağı çalışsalar, ya normal pul qazan, stabil həyatları olsa, inan mənə o problemlə yaşamaz. İnsanlar hamısı bir-birindən də xoşbaxt yaşayır. Niyə də ki, yox. Niyə də ki, İnanın mənə, burada hər bir Azərbaycanlı oğul, hər bir Azərbaycanlı ailə, Azərbaycanda olan imkansızlar, imkanı olmayan ya da ki, həm təhsil olmayan insanlara hamısı kömək eləmək istəyir. Sadəcə olaraq imkanları, yəni ki, imkan daxilində belə deyil. Ümumiyyətlə, bütün bu Azərbaycanlılar arasında olan münasibət olsun, bu həlli nədə görürsən bax, Ələkbər olar. Yəni, səncə bu necə həll olmalıdır, necə həll etmək olar, nə etmək olar, nə inə bilərik? Mən ona bir şey deyə bilərəm ki, tək biz heç kimik. Doğrudan da tək bizi hamımızı sındıralım. Yəni, tək, doğrudan da Çingiz xanın ordusunun qabağında bir sözü var. Deyir ki, bir oxu qırmaq olar, amma ki, 20 dənə oxu bir yerə tutsun, onu qırmaq mümkünəti yox. Biri o demək deyil ki, sənin problemin, mənim problemim, mənim problemim, sənin problemim, o demək deyil. Sadəcə olur, biz bir-birimizi geri çəkməyək, qabağı çəkək. Ondan sonrası hər şey həll olunur. Doğrudan da ki, bilər. Yəni ki, ən böyük həll odur. Yəni, o münasibət, o şey düzəldi, o aspekt düzəldisə, yalanlarda inanın mənə, heç bir problem olasıdır. Bakıda da gecdir, buradan da bir daha sağ ol deyir izləyənlər, bu axşam vaxtına baxmayaraq, gecə vaxtına baxmayaraq, oturub izləyənlər var, istəyir Amerikadan, istəyir Bakıdan, bələ izləyənlər olacaq. Səni də tək eləmişəm, zaten ürək sözlərini yazarsan, özünə təşəkkürlərini. Sənə çox sağ ol deyir Amerikadan, əqiqətən birinci qonaqpərvərliyə görə, ikinci səmimi söhbətimə görə razılaşdığın üçün. Əslində belə bir ideyamız yox idi, yəni, əziz dostlar, yəni, mən dedim, mən istəyirəm ki, sən danışdıq və danışan dedim, Mələkbər, deyən, istəyirəm ki, sən bunu efirdə danışasan. Ya dedik, o biraz özümə gəlib, düzəldim. Hazırlaşdı, yəni biraz ürəkləndi, sağ olsun, qırmadı məni. Həqiqətən, çünki bu həyat elə bir şeydir ki, əziz, amma Amerika asad deyil. Mən istəyirəm ki, onu sırf əziyyət çəkib, amma düzdür, indi Ələkbərin qurduğu şərait maşallah yaxşıdır, şükür Allah. Daha da artıq olsun. Çox sağ ol. Amma əziyyətlə gəlibdə, yəni bunu cibində tollarla pulu gətirməyib belində. Yəni, dırnağı ilə qazanıb, gecəsi ilə, gündüzü ilə qazanıb, əziyyət çəkib. Yəni,
bu həyata qatlanıb. Bu Amerika bu adamlar üçündür. Bəli. Əlişmə, təşəkkür edirəm sənə. Çox sağ ol, mənə. Mən də sənə təşəkkür edirəm ki, sən mənə vaxt ayırdın. Efirdə mənə göstərdin və sənin gördüyün işləri də oradan almışdıram. Belə deyək də, sənin sayəndə bir çox azərbaycanlılarımızı tanıdı. Doğrudan da Floridadan da olsun, Kaliforniyadan, Silikon Vadisindən də, belə deyək, New York'dan, da. Washington, Virginia'dan. Əlbəttə ki, biz bir-birimizi tanıdıq və doğrudan da American Compass qrupunda belə, yəni ki, kimin nə ilə məşğul olduğunu, bir-birimizi necə deyirlər, birləşdirdin. Çox sağ ol, doğrudan da çox xeyirli bir iş görürsən. Və bütün izləyicilərimizə də çox sağ olun. Vaxtını ayırdılar, bizə baxdılar. Çox sağ olun. Gecəniz də xeyirə qalsın. Gecəniz xeyirə qalsın, dostlar. Sizə şirin yuxular, biz də davam edirik. Sağ olun. Sağ olun.